Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qarabağda sülh məramlıları müvəqqəti nəzarətində olan ərazidə qanunsuz erməni silahlı birləşmələrinin 4 hərbçisi ölüb, daha 15-i yaralanıb. Bu barədə Ermənistan Kiev məlumat yayıb. Erməni tərəfinin iddiasına görə bölgədə Azərbaycan ordusu tərəfindən əməliyyat keçirilir. Yaralılardan birinin vəziyyətinin ağır olduğu qeyd edilir.